Şamaxıda yerleşen Doppler meteoroloji radarının məlumatlarına əsasən 31 may saat 14:30 radələrində 250 km radiusda atmosfer prosesləri izlənilir. Alınmış birbaşa radar təsvirlərinə əsasən ərazidə bulud sistemi müşahidə olunmur. Atmosferin vəziyyəti dayanıqlıdır. Radarın külək məlumatlarına əsasən Respublikanın şərq rayonlarında mülayim cənub-cənub-qərb küləyi müşahidə edilir. Prognostik radar təsvirlərinə əsasən növbəti 2 saat ərzində qeyd olunan ərazilərdə yağınsız hava şəraiti proqnozlaşdırılır.